Şamaxıda multikulturalizm mövzusunda tədbir keçirilib. Rayonun Sabir qəsəbəsi tam orta məktəbində keçirilən tədbirdə dövlət müşaviri Kamal Abdullah mövzu ətrafında mühazirə oxuyub. Çıxışlarda Azərbaycanda multikulturalizmin dövlət səviyyəsində dəstəkləndiyi bildirilib. Məhz bu istiqamətdə aparılan uğurlu siyasətin nəticəsi olaraq bugün ölkəmiz dünyada multikulturalizm mərkəzlərindən biri kimi tanınır. Qeyd olunub ki, tarixən Azərbaycanda müxtəlif xalqlar, toplumlar azad, firavan və birgə dostluq şəraitində yaşayıb və yaşayırlar. Burada hər bir xalqın nümayəndəsi öz dilini, mədəniyyətini qorumaq, inkişaf etdirmək imkanına malikdir. Onlar öz ana dillərində təhsil almaqda, dini inanclarına uyğun ibadət etməkdə heç bir maneə ilə üzləşmirlər. Tədbir diskussiya şəraitində davam edib. Kamal müəllimin bu ilk cəlsə deyildi bizim məktəbimizə. Ötən bilik günündə də Kamal müəllim bizim şagirdlərlə bərabər idi. Onlara multikulturalizmdən bəhs edən mövzularla bağlı böyük məlumatlar verdi. Şagirdləri maraqlandıran sualları cavablandırdı. Həqiqətən də bu şagirdlərimizə biliyə, elmə yönəlmiş böyük stimul idi. Və onların akademiklə bərabər bir yerdə mühazirəni dinləməsi, onunla diskussiya etməsi bizim, deyərdim ki, məktəbimiz üçün çox böyük bir layihə idi, uğur idi.